İmtahana artıq sayılı günlər qalıb. Gəlin birlikdə biraz pronantist işləyək. Baxıram 3-cü suala. Deməli, nöqtədən sonra of gəlib. Ona görə every qoya bilmərəm. Sonla deməli, olun qaydası eynidir. Burada cəm isim gəlibsə, xəbərimiz cəmdə olmalı idi. Ona görə də old atıram, samı da atıram. Cəm isim cəmdə, tək isim təkdə olmalıdır xəbər. Boz xəbər təkdə istəməz, həmişə cəmdə olmalıdır. Həmişə cəmdə istər boz xəbəri. Cavab içdir. Növbəti 6-cı suala baxaq. Deməli, nöqtədən sonra yenə of gəlib. Everini ataram. Baxın, nöqtədən sonra cəm gəlib, amma xəbər təkdədir. Ona görə də boşda atıram, çünki cəmdə istəyir. Old atıram, sam da atıram, yenə cavab D variantı qalır. Başqa 17-yə də baxaq. Deməli, everdən sonra birbaşa xəbər gəlməz. Həmçinin də cümləmizin tərcüməsinə baxaq. Deyir ki, məni uğuruma görə heç kim təbrik etmədi. Cümlənin tərcüməsinə baxırıq. Heç kim məni uğuruma görə təbrik etmədi. Mən məyus oldum. Deməli, burada cavab heç kəsdir. Yəni, tərcüməyə səslənir bu. Daha bir suala baxıram. 18-ci suala. Of gəlibsə evrini atıram. My friends cəmdədir. Was təkdə olduğu üçün alu da, samı da, bosu da atıram. Cavab oldu A variantı.